Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Laçın rayonu ərazisindəki xidməti mövqeyləri arasında hərəkət edərkən əlverişsiz hava şəraitində istiqaməti itirərək Azıb Ermənistanın Teğ rayonuna keçən əsker Ruslan Pənahov haqqında bəzi təfərrüatlar məlum olub. Sfera Az Unikala istinadən xəbər verir ki, hərbiçimiz əslən Şəmkir rayonundandır. O, ötən ilin iyul ayında hərbi xidmətə yollanıb. Əsgərimizin fotolarını təqdim edirik.